Verilişin sponsoru Boro Plus kremleri, sağlam dəri. Hoş gördük aziz tamaşaçılar. Bizim həkim Vasif İsmailla programı başlayır. Bugünkü verilişimizdə biraz maraqlı şeylərdən danışacaq. Həmişə maraqlı şeylərdən danışacaq, amma bugünkü daha maraqlıdır. Nəyə görə? Çünki haqqında əvvəllər çox danışılmayan mövzulardır, amma çox aktual mövzulardır. Revmatoid xəstəliklərdən danışacaq. Revmatoid xəstəliklər deyəndə bizim hamımız revmatizma haqqında düşünürük, amma revmatizma bu xəstəliklər qrupunun bir kiçik bir hissəsidir və mövzu haqqında bizə məlumat vermək üçün Baku Medical Plaza mərkəz filialının həkimi doktor Natəvan xanımı dəvət eləmişim. Natəvan xanım, xoş gördük. Xoş gördük. Natəvan Məmmədova, daxili xəstəliklər üzrə uzman həkim. Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 2007-2012-ci illərdə Türkiyənin Ege Universitetinin tibb fakültəsində uzmanlıq kursu keçib. 1996-cı ildən 2002-ci ilə qədər Türkiyədə özəl Manavkuy Poliklinikasında terapevt kimi çalışıb. 2012-2014-cü illərdə Baku Medical Plaza Klinikasında, 2014-2015-ci illərdə Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında çalışıb. Hazırda yenidən Baku Medical Plaza Klinikasında daxili xəstəliklər üzrə uzman həkim kimi fəaliyyət göstərir. İlk öncə təşəkkür edirəm, verişə dəvət edildiyiniz üçün, Vasif doktor. Biz bugünkü mövzumuz revmatizm xəstələri haqqında olacaq. Yəni, revmatizm dediyimiz zaman revmatik xəstələr bir yelpazə kimi də çoxdur, yəni növləri çoxdur. Biz bunlar haqqında bugünkü verişdə danışacaq. Burada danışma səbəbimiz bizi dinləyənləri marifləndirməkdir. Hər sümi ağrısı revmatik xəstəlik deyil, hər oynaq şişkini revmatik xəstəlik deyil və yaxud da deyək ki, az öncə biz sizlə söhbət etdiyimiz bir xəstəlik, FMF dediyimiz ingiliscə adı olan, Azərbaycanda Ağdəniz aralıq qızdırması olan xəstəlik, məsəl üçün, sümi ağrısı deyil, qarında küt ağrılarla deyə xəstələr şikayətləri olur və yaxud da sinəsindəki olan ağrılardan şikayət edirlər. Bəzi vaxtı o xəstələrdə, oynaqlarda şişkinlik, qızdırma da ola bilər. Əslində, bu mövzular haqqında geniş-geniş danışacaq. Belə bir sual vermək istəyirəm sizə başlanğıc olaraq. Bu revmatoid xəstəliklərin bir xüsusi bir adı olur. Azərbaycanda buna daha çox sistem xəstəlikləri deyirlər, elmi çevrələrdə. Bu niyə belədir? Yəni, bu sistem nə sistemdir? Yəni, orqanizmdə o qədər sistem varkən bunun adı niyə belə sistem qoymuşuq? Yəni, nəyə qədər sistem autoimmün xəstəlik olaraq, oraya yönləndirirlər. Yəni, sistematikdir. Sistematik bir xəstəlik deyirlər. Əslində, revmatik xəstəlik doğrudan da autoimmün bir xəstəlikdir. Yəni, həyatın boyu qazanmış bir xəstəlikdir, amma bəzi xəstəliklər var ki, bunlar genetik geçişə bağlıdır. Yəni, genetik keçirlər. Bunlar sistemlikdən uzaqlaşırlar artıq. Məsələn, az öncə vurguladığımız FMF xəstəliyi bir genetik hastalıqdır. Yəni, bu sistemik bir xəstəlik deyil. Ya bu FMF-ə biz gələcəyik, bu çox maraqlı mövzudur. Azərbaycanda yenidən kəşf edilən xəstəlikdir. Bu sistematik xəstəliklərin, bax, bu immun sistem problemi olduğunu söylədik. Yəni, immun sistem nə şəkildə oyanır ki və neynir ki belə bir hadisələr çıxır? Bir də ki, biz buna niyə sistematik adı taxırıq? Axı, məsələn, götürək ki, revmatoid artritdə oynaqlar tutulur, məsələn, digər sistemi xəstəlik, məsələn, bəzi vaskulitlər var, bəzi vaskulitlər var, elə izah eləməyin üçün sual verirəm. Məsələn, vaskulitlər var ki, damar tutulur. Damar tutulur, məsələn, revmatik xəstəliklər nəyə gəlir? Bütün sistemlə, bütün orqanları zədələyən bir xəstəlikdir revmatik xəstəliklər. Bunun üçün ağciyəri daxildir, qaraciyər, böyrəklər, beyin, damarlar, bunlar hamısı revmatik xəstəliklər zədələnə bilərlər. Yəni, məsələn, revmatoid artritdə bircə oynaq deyil yəni qədər? Yəni, zədələnə bilər. Bu zaman, məsələn, xəstə gec həkim müraciət edildiyi zaman və yaxud da doğru düzgün müraciə etmədiyi zaman xəstə oyna ağrısından deyil də ağcərin zədələnməsindən xəstə dünyasını dəyişə bilər. Yaxşı, bunlar necə ortaya çıxır? Məsələn, bu xəstənin günahı nədir ki, bu xəstəlik bunun başına gəlir? Burada günahkar axtarmaq lazımdır. Əslində, revmatik xəstəliklər belə deyirdik. Yəni, biz elmi dedən deyim, bizi anlayacaq dedən danışsa, deyək ki, iki oynaq arasında bir sıvı maye var. Deyək ki, xəstə qrip oldu və yaxud da hansısa bir infeksiyon xəstəyə keçirdi, xəstə xəstəliyi uduzur. O, iki oynaq arasında, deyək, maya arasında gedən irtabı prosesə... Daha doğrusu, iki oynaq səthə arasında. Bəli, iki oynaq səthə gedən mayədə, deyək ki, orada məsələn irtab prosesi gedir. Və bu zaman biz xəstə olaraq xəstəliyə qarşı uduzuruq. O, qalib gəlir. Qalib gəldikdə artıq bizim oynaqlarımız zədələnmiş olur.
Və bu zamanda başlayır orada proseslərimiz getməyə. Məsələn, deyək ki, sistemik lupus eritromatoz xəstələrinin çoxusu üzündə səpkilər ola bilər və onlar heç oynaq ağrısı və ya da qızdırma digər orqanlarının dəyişikliyinin fərqinə varmadan üzdə belə kəpənək kimi qızdırır. Kəpənək tərzində, açılmış kəpənək qənətlər tərzində elə bir səpkilər olur və bu zaman məsələn xəstə bəzi vaxtda yanlış həkimlərə müraciət edir. Dermatologlara. Bəli, dəri həkimlərinə müraciət edə bilərlər və ya da kosmetoloqa müraciət edirlər ki, bəs üzündə səpkilər və ya dəyişikliklər var. Ya onu boş verin, dermatoskleroz olan insanlar kosmetoloqa müraciət edirlər. Bəli, maalesef elədir. Yaxşı, bəs məsələn bax bu dermatosklerozdan da şax çox belə qısa bir şəkildə başa salsanız yaxşı olar. Bu özünü necə göstərir? Çünki mən Azərbaycanda dermatoskleroz xəstələri görmüşəm, boyunlarına qoymağa çalışırdı, mənə inanmırdılar. Müraciət edən xəstədir. Xeyr, gəlin, mənə müraciət edib, hər hansı bir xəstədir. Məsələn, baxıram, deyirəm ki, səndə dermatoskleroz araşdırma var. Məsələn, nətərdir? Sistemik skleroz hastalıqlarda bizdə belə gedir ki, onlar iki yerə ayrılıb. Mən burada qısaca onu anlatacağam. Məsələn, xəstənin dərisində sərtləşmə olur, tamam mı? Dəridə qurulaşma gedir və bunlar fərqinə gec varlar. Yaxşı sual verdiniz. Bu yaxında bir xəstə mənə müraciət elədi. 6 aydır əl dərisində quruma, 6 ayda əl dərisində sərtləşmə və bu xəstəmiz cürbəcür kosmetik preparatlardan istifadə edib dərisini yumşaltmaq üçün ən son bir dəri həkiminə müraciət edib, o da xəstəyə bir yumşaltıcı məlhəmlər verib, amma xəstə sonra 6 ay keçdikdən sonra barmaqlarını tərpədə bilmədi, hərəkət məhdudiyyəti yarandığını görüb. Bir müddət sonra yemək də yapıb. Bəli, əllərdə hərəkət məhdudiyyəti yaranıb və bu xəstə ondan sonra tənginəfəslik başlayıb. Demək nədir? Bunda skleroderma başlayıb, tamam mı? Artıq ürəyində zədələnmələr başlayıb, tənginəfəslik də bir kardioloqa müraciət etdikdən sonra xəstədə sistemik xəstəliyin var olduğu görülüb və skleroderma olduğu üçün xəstə yönləndirilmişdi bizi tərəfə və xəstə müayinə edir. Xəstə bu şikayəti anlatdığım zaman ki, bax, əlin dərin belə olubmu, deyir, bəli olub. Deyirəm, bəs niyə həkimə getməsidir? Biz elə bildik ki, yəni istifadə edən bir vəsaitdən əl dərilərim qoruyub, ona görə də reumatoloqa müraciət eləməmişik. Amma Natıra xanım, mən bu xəstələrə həmişə haqq verirəm. Çünki Azərbaycanda reumatoloji xidmət çox pis təşkil olunur. Siz məndən razısınız yoxsa? Bəli, razıyam. Baxdığım xəstələrdən, buradan bağışdan sözünüzü kəsdim, o mənim ən yaralı yerimdir. Baxdığım xəstələrdən bunu görürəm ki, bütün xəstələr, reumatologiyanı bilən və ya bilməyən, hamısı reumatoloji xəstələri müalicə eləmək istəyir. Yəni, bu yanlış bir şeydir. Yəni, burada bir sizin eləmək lazım. O bir insandır, o bir varlıqdır, onun canı ağrır. Mən gələn xəstəyə görə o qədər üzülürəm ki, inanın ki, belə deyiləcək söz qalmır. Yəni, baxırsan ki, əksəriyyət steroid istifadə edirlər və yaxud da heç reumatik xəstə deyil. Oynaq ağrısı, iki gün bundan qalb bir gənc oğlan, 15 yaşında bir oğlan, heç sadəcə oynaq ağrısı, yəni, bunun zaten boyu böyür, ağrıya bilər sümü. Oğlana bir antibiotik dərman preparatı başlayıb ki, səndə reumatik xəstəlik var. Niyə? Ason yüksəkmiş. Bunu siz də bilirsiniz ki, Ason tək başına bir məna daşımır. Ason qan analizinin Allah şükür... DHS yüksəkliyə görə antibiotik verirlər. Xəstəyə Ason istənib, Asosu normadan biraz yüksək görülüb, gəl sənə reumatik xəstəlik var, gəl sənə müalicə edim. Bu çox bir səhvdir, çox xahişlə, məni dinləyənə varsa, yəni mənim bu proqram çıxmaqda məqsədim, yəni sizi dəvət edir, marifləndirməkdir. Ason yüksəkliyi, reumatik xəstəliyi anlamına gəlməz. Ason yüksəkliyi nə zaman anlamına gəlir? Xəstənin qızdırması var, oynağında şişkinliyi var, Ason müsbətdir, bu zaman bəlli. Xəstə kəskin reumatik qızdırma xəstə diaqnozunu qoymaq olar. Yaxşı, Natəvə xanım, mən sizə belə bir qarşı bir sual verəcəm. Bəs reumatoid faktoru yüksəkliyi olanda necə? O da tək başına məna daşımır. Elə deyilmi? Bəli, reumatoid faktoru bilirsiniz ki, malin xəstələrdə, yəni bədxasiyyə xəstələrdə reumatoid faktoru yüksəlir. Yəni, bir xəstənin reumatoid faktoru yüksəkdir deyə, gəl səndə reumatoid artrit var deyə diaqnozu qoymaq çox böyük bir yanlışlıqdır. Reumatoid faktor, reumatoid artritdə nə vaxt daxildir? 7 kriterdən 4-ündə reumatoid faktor əgər müsbətsə, bu zaman bəli, 7 kriterdən 4-ün üçün bu da varsa, bu xəstə reumatoid artritdir. Amma yoxsa gəl mən xəstədə bütün reumatoid faktorun, az öncə sadamladığımız qan analizlərinin tək başdan müsbət olması bu xəstənin reumatik xəstənin var olduğunu deməz. Xəstənin klinikası önəmlidir. İlk öncə müayinə. Bəs yaxşı, siz bu fikirlə razısınızmı ki, reumatoid xəstəliklərin diaqnozunu qoymaq çətindir? Xeyr. Əksi olaraq nə söyləyə bilərsiniz? Xəstə ilk öncə müayinə olunacaq bir.
ikinci xəstənin şikayəti diqqətdən qulağın sıxacaq. Xəstə əllə, yəni palpasiya müayinələri yapılacaq və bəzi manevr müayinələrimiz var ki, yəni elmi adam burada istifadə eləmir. O manevr müayinə olunur. O çadır fabr testlərini eləyirik. O müayinələr olunur. Ondan sonra gərəkirsə xəstəyə laborator müayinələri biz başvururuq. Ondan sonra gərəkirsə instrumental müayinə, yəni ki, bunu rentgendir, tomoqrafiyadır, maqnit rezonans çəkilir və xəstəyə diaqnozu qoyulur və xəstəyə doğru düzgün müalicə başlanılır. Bəs İnsanlarımız yaxşı, bunun diaqnozunu qoymaq bu qədər sadədirsə, niyə insanlarımız bunun diaqnozunu almaqda bu qədər çətinlik çəkirlər sizcə? Yanlış doktora müraciət edir. Kusura baxmayın, demək zorunda idi. Mən də o fikirdəyəm də, biraz mənim ağzımdan çıxarsa insanlar məndən incəyərlər. Məndən də incəyən olmasın, mən deyirəm, marifləndirmək məqsədi ilə buradayım. Çünki gələn xəstələrin əksəriyyəti steroiddə otururlar. Əksəriyyət o gün məsələn bir zəng gəlir, bir xəstə mənə müraciət edib, gəldi o müayinəyə. 15 ədə steroid içirəm və məni bu steroiddan qurtarır mısınız? Belə bir sual verdi. Dedim, kusura baxmadım, 15 ədə zaten dedim, sən bunu içirsiniz dedim. İndi bundan necə qurtaracaqsın? Bundan sonra dedim, mən sizi bunu qurtarmağa ya kərim deyək. Çünki biz obri dərmanlar başlayası, onların sizə təsiri olası. Yavaş-yavaş steroidi kəsəli. Kəsəli, elə deyim, bir neçə müddətdə gedəcək. Razısınızsa, səbriniz varsa buyurun, müayinə edim, müalicə edim sizi. Yaxşı, Natəmə xanım, mən bu reumatolog yol məsələsindən çox yanıqlıyam sözün açığı. Niyə görə? Çünki mənə ümumiyyətlə, ümumi bir həkim ki, müraciət edən insanlar çox olur. Özü müalicə eləmək üçün deyil, yəni mənim istiqamətləndirməyim üçün. Reumatolog məsələsində mən çox əziyyət çəkirəm. Allahdan bəxtim gətirib ki, reumatoloji xəstəliklərin çox oynaqlana qədər olur. Əvvəllər ortopedistlərə falan göndərərək bunları yola verirdim. Amma sözün açığı hələ də çox şikayətçiyəm. Məsələn, Azərbaycanda heç bilinməyən bir xəstəlik var idi. Yəni, mən bir uroloq olaraq bunun diaqnozunu vaxtı ilə qoymuşdum. Biraz əvvəl saat sən danışıdım. Bunu ingilisində FMF deyirlər. İndi o siz izah edərsiniz. Azərbaycanda isə buna uzun müddət Sovet vaxtı erməni xəstəliyi deyirlər. Bilmirəm, bunun erməni nə əlaqəsi varsa. Yahudi və erməni xəstəliyi. Bax, bu xəstəlik necə deyil? Məsələn, bəlkə siz desəniz, bu tamaşaçılarımızdan yüzlərlə, bəlkə minlərlə insan bunu özünə tapacaq. Bəli, bu mövzuda çox xəstələrimiz deyirdi ki, mən hani danışım ki, daha çox marifləndirsinlər. Çünki bilirsiniz ki, müayinə saatı bir saat xəstə bunu məsələn mən anlatıram, amma o da sıxılır. Deyir ki, doktor, bir gün bir yerdə yəni çıxış edin ki, hamı mariflənsin də. FMF siz az öncə dediniz ingilis adıdır, amma Azərbaycanca ailəsəl Ağdəniz qızdırması gedir. Yəni ailəvi Aralıq dənizi qızdırması gedir. Yəni bu Aralıq sahil, Ağdəniz sahili, Aralıq sahili yaşayan, əslində bunu İpək yolu hastalığı da deyirlər. O ətraflarda yaşayan genetiyi oradan gələn insanlara rast gəlir. Kim? Ən çox türklərdə, ərəblərdə, ermənilərdə, yahudilərdə görülür bu xəstəliklər. Və məsələn, bizim Azərbaycanda ən çox bu Şəkir rayonunda daha çox rast gəlindi. Bizim bəlkə eşidərsiniz, Ege Universitetinin bir professorumuz var, Afiq Bərdəli. Afiq hocanın bu şeydə FMF ilə bağlı Şəkir rayonunda, yəni Şəkir şəhəri üzrə böyük bir çalışması olacaqdı. Biz çox qanlar yığdıq, buradan apardıq və Türkiyədə doğrudan da Afiq hocanın bu FMF ilə bağlı gözəl bir necə deyək, elmi iş kimi araşdırması oldu və kesinlikle təsdiqləndi ki, bu xəstəliklər türklərdə, ərəblərdə, yahudilərdə və ermənilərdə görülür. Ən çox. Bəli, ən çox onlarda görülməyə şərt deyil. Məsəl üçün, mən deyirəm, az öncə sizə danışırdıq ki, məsələn, xəstələrimizin ən çoxu qarın ağrısı şikayətləri olur, bəziləri qızdırmalı qarın ağrısı olur, bəzilərində oynaq və qızdırma ağrısı olur, bəzilərində sinə ağrısı, özü sinə ağrısı çox da bir tərəfli olur. Ya sağ və ya sol tərəf, kürəyin arxasında sinir önündən arxaya vuran bir ağrıları olur. Məsəl üçün, ən çox gənc yaşlarda daha çox görünür, 20 yaşlarında, 10 yaşlarına qədər, 40 yaşından sonra nadirin ki, amma maalesef mənə müraciət edən xəstələrin içində 50 yaşında FMF olan xəstəm də var, hansı ki... Mən 70-də də görmüşəm. 50 yaşında Rusiyada yaşayan, Rusiyada yaşayan bir xəstəmizdir. Oradan reumatoid artrit diaqnozunu alır, xəstə uzun müddət yenə steroid müalicəsi alırdı. Bakıya gəldiyi zaman perikarddan gəlmişdi. Yəni, ürək ətrafındakı nişanın iltihabı ilə gəlmişdi. Çox ciddi bir haldır. Bəli, və xəstəyə biz az öncə dediyimiz dərman, hani dərman preparatları başladıqdan sonra xəstənin ürək ətrafındakı olan mayələr yavaş-yavaş çəkildi, xəstənin tənginəfəs şikayətləri azaldı və xəstə tamamilə sağalaraq öz səfərinə davam elədi. Yəni, sadə belə baxsaq, tipik FMF xəstəsi
daha 20'li yaşlar və hətta bəlkə bundan daha erkən 10 yaşa qədər 20'li daha çox görülür. Amma 20'li 40'lı yenə, amma 40'dan sonra az görür. Bəlkə də müraciət eləmirlər, ondan ola bilsin. Böyük ehtimalla müraciət eləmirlər. Demək, bunlarda bir gün qarın ağrısı tutur. Bəzən buna qızdırma da daxil olur. Bunlar gedirlər həkimə, bir cərrah baxır buna, bir terapevt baxır, biri deyir apendisitdir, biri deyir apendisitdir. Qızlarda olanda deyirlər ki, yumurtalığı qurulub və s. falan falan. Bir neçə günə bu hadisə öz-özünə keçir. Çoxsu da apendisitdən əməliyyat olunan xəstələrdir. Bir dəfə götürək ki, bəzən görürsən ki, bəxtsiz olanları birinci dəfədən tutub apendisitdə əməliyyat edirlər. Həqiqətən apendisitdə apendiks iltihabına çox oxşuyur. Çünki niyə leukatitlər yüksəlir? Kəskin qarın ağrısı var, xəstəndə qızdırması var. Cərrah qanına baxır, gör leukatitlər artıb, HSC, CRP-si yüksəlir və xəstə apendisitdə əməliyyata gedir. Yenə deyir, bir xəstəmiz var ki, bir dəfə elə əməliyyat olunub, ikinci dəfə yenə şikayət baş verir bir 2 ildən sonra. Yenidən apendisitə almaq istəyəndə xəstə deyib, axı mən olmuşam axı 2 il öncə apendisit əməliyyatı. Bu başqa bir şeydir. Və o zaman da yenə ağır kəsilər verir, amma xəstənin şikayəti geçməyib. Yəni çox yanlışlıqlı bir işə çox rast gəlir. Mən hətta belə bir xanım da görmüşdüm. Demək, uşaq vaxtı apendiks alınıb. Daha sonra evlənəndən sonra bunun hər iki yumurtasını çıxardıblar ki, yumurtalıqlar qurulub. Sonra bir neçə dəfə mədə xorasının deşilməsindən əməliyyat ediblər, amma heç birisində həqiqətən problem tapmayıblar. Yəni bu insanlar müntəzəm olaraq bəzən ayda bir, bəzən ildə 2 dəfə, bəzən 3 ildə bir dəfə qarın ağrısı tutur. O zaman hərarəti ola da bilər, olmaya da bilər. Tutur və əslində heç bir şey eləməsən də bir neçə günə 3 gün sonra şey keçir özü. Keçir gedir. Və bu insanlar da bunu müxtəlif şeylərə bağlılar. Bir deyir soyuq dəymə oldu, birisi deyir yəqin nəyisə yedik. Yəni bu xəstəliklər qrupu verə tipik olaraq bax, bu şəkildə bizə. Yəni onlar qısadır, yəni rahatdır məsələn o xəstəyə diaqnoz qoymaq, açıq deyə. Kəskin qarın və ya da sinəsində ağrı, oynaq, qızdırma. Üçü bir-birinə bağlar, heç bir ağrı kəsici ilə keçməyən bir ağrılardır. Özü, yəni zamanı gəlində alovlanar, 3 gün sonra alovlanma keçər. Yəni onun xaricində, alovlanma xaricində bunlar əslində normal insanlardır. Bəli, normal həyat tərzindən yaşayırlar, heç bir şikayətləri olmur, amma dərman müalicəsi ala-ala da alovlanmaları olur. O da çox nadirə. Və ən pis tərəfi də odur ki, siz də bilərsiniz, sizin profilə daha uyğundur amiloidoza gəlişir onlarda. Bəli, böyrəklərdə. Onun kimi mütləq. Aha, bəli. FMF diaqnoz alan xəstə mütləq. Hətta ürək. Mütləq amiloidoz qanalizinə baxdırmalıdır. Aha. Bəs yaxşı, bu insanlar necə diaqnoz qoyulsun? Məsələn, baxın, bu dediyiniz şikayətlər tapdılar özlərində. Kimə getsinlər? Yenə reumatoloqa müraciət eləməlidir. Reumatoloq ilk öncə xəstənin şikayətinə qulaq asmalıdır. Onu müayinə etməlidir. Ya şişliklər varsa oynaqlarda, oynaqların müayinə etməlidir. Ondan sonra bir dənə qan analizi, genetik qan analizidir. O qan analizi xəstəni yönləndirmək lazımdır. Xəstə qan analizini verir. Və bu analiz Azərbaycanda olunur? Bəli, bütün laboratoriyada analizlər baxılır. Aha. Baxılır və bu şəkildə diaqnozu qoyulur. Bəli, qoyulur. Çox rahatlıq, yəni diaqnozu qoyulur və yaxud da xəstə çox ağır vəziyyətdə belə gəldiyi zaman artıq o analizin gözləmək deyək, çünki birisi genetik qan analizi 20 gün, 1 ay çəkir. Xəstəyə dərman preparatı başlanır, zaten dünyada yeganə tək dərmandır. Onun müalicəsi başlanır xəstəyə və xəstə bu dərmanı içəcə şikayətlərin necə deyək, 80-90% azaldığını fərqinə varır. Yəni, bir şəkildə özlərini daha xoş qədər hissəyirlər. Əlbəttə ki, ağrısız həyat yaşayırlar. Bəs yaxşı, bu xəstəyə niyə baş verir? Mexanizmi nədir? Yəni, bu genetikdir. İrsi də genetikdir. Yəni, bunun bir dəfəli müalicəsi yoxdur. Bundan canları qutara bilməyəcəklər. Bəli, yəni, ömürlərin sonuna qədər bu xəstəlik gedir. Çünki genetik bir xəstəlikdir, FMF xəstəlik. Bəs yaxşı, bu, məsələn, bax, amiloidoza səbəb olur dedik. Amiloidoz əslində insanın şikəstliyi, yəni hətta öldürən bir xəstəlikdir. Məsələn, ağciyərin amiloidozu, mən onu təsəvvür eləyə bilmirəm. Biz insan nəfəs ala bilmir. Ölümlə sonuçlanır. Ölümlə sonuçlanır və çox pis də bir ölümdür. Yaxşı, bəs bunlar dərman qəbul edir? Dərman qəbul elə amiloidoz gəlişməsi çox azdır. Əmələ gəlməsi çox azdır. Yəni, inanılmaz dərəcə təsir edir. Və ona görə mütləq xəstə vaxtı-vaxtı dərmanların içməlidir. Dərman müalicəsini başladıqdan sonra 3 aydan bir həkim kontrollarına getməlidir və mütləq serum amiloidoz dediyimiz qan analizinə baxdırmalıdır. Yəni vaxtaşırı həkimlə müayinədə olmalıdır ki, o necə deyir, amiloidoz gəlişməsin deyə. O dərman da zaten amiloidozun gəlişməsinin qarşısını alır. Bəs yaxşı, bu dərmanın istifadəsi necə? İndi biz bilirik ki, dərmanların yan təsirləri olur, bəzən o dərman necə deyək, yan təsir çox az olan yan təsirli dərmanı bir tək yan təsir issal eləyə bilər.
Bəzi vaxtda bədəndə səhv gəlirək, başqa bir yan təsirləri yoxdur. Çünki o tərkibli dərman preparatıdır. Yəni dünyada tək bir dərman preparatı, heç bir əvəzici dərman preparatı yoxdur. Yəni bunun Azərbaycanda da rahat tapılır. Bəli, bir vaxtda biz Türkiyədən aldırırdıq. İndi rahat artıq. Bir vaxtda biz Türkiyədən aldırırdıq. Yaşasın İğdır tərəfdən. Söyləyirdi, gedirdilər İğdırdan alıb gəlirdilər. Amma sonradan dəyəsən bizim Azərbaycandakilər yenidən kəşf elədilər. Bəs reumatoloji xəstəliklərdə başqa haqqında danışmadınız, belə maraqlı hansı xəstəliklər var? Bütün xəstəliklər maraqlı, necə desək, hamısı, reumatik xəstəliklər hamısı maraqlıdır. Reumatoid artrit. Reumatoid artritdə, necə deyək, orada məsəl üçün oynaqları zədələnir. Əgər xəstə yenə deyir, doğru düzgün müalicə almazsa, deformasiya doğru oynaqlar gedir. Oynaqlar niyə zədələnir? Bax, biraz əvvəl siz oynaq səhti arasında... Oynaq səhti arasında maalesef insan kayb edər, hastalıq qudar sözü var da. Orada oynaq səhti başlı qığırdaqlar yeyilməyə, tamam mı? Hə, elə bir dərman preparatı yoxdur ki, qığırdağı təzədən bərpa etsin. Dərman var ki, qığırdağı qoymasın qopmağa, amma necə deyir, ölü insan dirilməyən kimi o qığırdaq yenidən əmələ gəlməz. Bəs bəzi qruplar, elə bu sualı sizə yaxşı verim, qığırdağın bərpa olduğunu söylər, hətta bunun məsələn müəyyən filmlərlə, şəkillərlə ispat etməyə çalışırlar. Onlar haqqındakı fikriniz nədir? Dərman preparatı var ki, qığırdağın qopmamasın, necə deyərlər, zədələnməməsinin qarşısını alır, amma dərman preparatı yoxdur ki, qopmuşu təzədən bərpa eləsin. Bəs yaxşı, onlar niyə onu iddia edirlər? Müasir məsələn elmdə bax bu cür iddialara qarşı münasibət nədir? Onu standart bilirsiniz dərman preparatları ki, hansı Xandr Protector dərman preparatları deyirlər, amma onlar yəni ki, glikozid sulfat tərkibli dərman preparatı, onlar qidalandırıcıdır. Yəni qidalandırır, qopmasının qarşısını alır. Amma yenidən bərpa eləməsi və yenidən qığırdaq yaratması mümkün deyil. Yaxşı, bəs reumatoid artritin diaqnozunu necə qoysunlar? Bundan necə başlayır? Reumatoid artrit hər xəstədə ayrı-ayrı şikayətlərdən başlaya bilər. Birində deyək təngə nəfəslik, hani ürək zarı zədələnmiş halda, kimi də əl barmaqları, kimi də diz, kimi də topuq, yəni böyük oynaqların zədələnmiş şəkildə həkimə müraciət edə bilər və ya bəzi az öncə dediyim kimi 6 ayda əllər deformasiya bozulur, amma xəstə həkimə müraciət eləmir, deyir, bəlkə nə isə oldu, düzələr. Yəni ki, ən çox reumatoid artritdə məsələn xəstədə oynaq zədələnmələri olur. Ondan sonra səhər tutuqları ən çox olur. Məsələn, bizim 7 kriter dünya standartından qəbul edir. 7 kriterdən 4-ü əgər xəstədə varsa, bu xəstəyə reumatoid artrit diaqnozunu qoymaq olar. Bu kriterdə nədir? Saymalar istəyirsiniz. 7 kriterdən biri əsasən səhər tutuqludur. Yəni bədənin kirişləşməsidir. Deyək ki, xəstə yataqdan qalxa bilmir və ya qalxdıqdan sonra gün boyu və ya da bir saat deyir bədənimi idarə edə bilmirəm. Elə bir ki, kirişləşmə haldadır vəziyyətim. Odur. Reumatoid faktor az öncə. Bəli, aha. Sonra az öncə deyirdi ki, reumatoid faktorun müsbət olması, sonra rəngində oynaqların dəyişikliyinin görünməsidir. Sonra reumatoid nodullər deyirik, düyünlərin görünməsidir. Ondan sonra o və reumatoid artın əsas, yəni ipucu nədir? Oynaqlar simmetrik şişər. Asimetri olmaz. Bu yəni ki, xəstəyə dönə-dönə verdiyimiz suallar nədir? Oynağın eyni vaxtda mı şişdi? Məsələn, xəstə deyə bilər ki, biri bugün, biri bir aydan sonra. Bu artıq asimetriyadır. Amma reumatoid artritdə xəstə hər zaman qoşa şikayəti var. Yəni, əl biləyim qoşa şişdi və yaxud da dizlərin və yaxud da topuqlarında eyni vaxtda və yaxud da bir gün sonra orada ikisində də şişkinlik və məndə hərəkət məhdudiyyəti. Yəni, bu önəmlidir. Yəni, bu yəni oynağımı hərəkət elətdirir. Bəli. Və bu kriterlərdən 4-ü varsa, biz xəstəyə reumatoid artrit diaqnozunu qoya bilərik. Və reumatoid artrit diaqnozu alan xəstələr biz yenə onları müayinə etmək lazımdır. Yenə qan analizlərinə, müayinə niyə qan analizi istəyir? Çünki biz xəstəyə dərman preparatı başlayırıq və bu zaman biz qaraciyərin böyrək, hani biokimə qan analizləri görünməlidir ki, doğrudan da hani bir dəyişiklik varmı, ona görə dərman dozları təyin və ota antikorlara gəlir. Ota antikorlar bizə çox yardım edir. Otantikorlar bizi xəstəliyin diaqnozuna doğru yönləndirən bir qan analizləridir. Məsələn, reumatoid artritdə ən çox anti-CCP müsbət olar. Yəni, anti-CCP digər reumatik xəstələrdə müsbət gəlməz. Anti-CCP müsbət gəlməsi reumatoid artritin var olduğunu göstərir. Bəs yaxşı, bunun diaqnozu bax belə biraz başa düşdüyüm qədərindən nisbətən yəni, rahat qoyur. Bəli, bəzi ipuçlar var ki, o ipuçları da tutmaq lazım. Oynaq qoşa şişməlidir, anti-CCP-si müsbət olmadı. Məsələn, saydım, sadadım, 7 kriterdən 4-üm varsa, yəni bu xəstə reumatoid artritdir.
Bu maraqlı mövzuya reklamlardan sonra geri dönəcəyik. Sizi dəriyə qulluq və müdafiə üzrə mütəxəssis olan marka Bora Plus-la tanış etmək istəyirəm. Bora Plus-un bütün dəri növləri üçün nəzərdə tutulan bir neçə çeşiddə və istiqamətdə dəriyə qulluq vasitələri mövcuddur. İlk olaraq sizə Bora Plus-un antiseptik kremini təqdim etmək istərdim. Bora Plus antiseptik kremi Azərbaycanda olduqca məşhur dəriyə qulluq vasitəsi olduğundan artıq satışda onun saxta formasına da rast gələ bilərsiniz. Biz sizə saxta məhsullardan qaçmağınızı məsləhət görürük. Orijinal Bora Plus antiseptik kremi əvəzsiz universal vasitə kimi güclü antibakterial, antimikrob və anti-iltihab təsirinə malikdir. Bora Plus kremi cızıq, çat, səpki, sızanaq, hətta yanıq da daxil olmaqla dəridə olan bütün səthi zədələri bərpa etmək gücünə malikdir. Bora Plus kreminin dərimiz üçün xeyri bununla bitmir. Xanımlarda epilyasiyadan sonra səpkilər əmələ gələ bilər ki, bu da onlarda kompleksə səbəb olur. Məhz Bora Plus kremi bu səpkiləri aradan qaldırmaq gücünə malikdir. Bora Plus kremi dəridəki akne və xoraları aradan qaldırır, dəridəki metabolik prosesləri yaxşılaşdırır, pil vəzlərinin ifrazını tənzimləyir. O, üzün və əllərin dərisini təmizləyir, qıcıqlanmış dərini sakitləşdirir, onu canlandırır, dərinin quruluşunu yaxşılaşdırır və nəticədə dəri daha cavan və elastik olur. Kişilər Bora Plus kremindən təraşdan sonra dərini sakitləşdirmək üçün istifadə edə bilərlər. Dəyərli tamaşaçılar, orijinal Bora Plus aldığınıza əmin olmaq üçün qapağın ləçəkli olmasına diqqət yetirin. Digər tublar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmaq məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Bora Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Hoş gördük əziz tamaşaçılar. Bizim həkim Vasif İsmayılla verilişimiz davam edir. Mövzumuz reumatoid və sistem xəstəlikləridir və qonağımız Bakı Medikal Plazanın mərkəz filialından, yəni Rəşdəv Tor küçəsində yerləşən filialının həkimi doktor Natəvan xanım. Natəvan xanım, bu reumatoid artritdən danışdıq. Dedik ki, bunun diaqnozu sadədir, amma müəyyən spesifik məlumatlar bilmək lazımdır. Yəni həkim bu işə hazırlıqlı olmalıdır. Yəni hər həkim bu diaqnozu qoya bilməz. Məsələn mən belə özümü yaxşı həkim sayıram, amma artrit diaqnozu biraz çətin qoyaram. Reumatoid artritin diaqnozundan çox adam şikayət eləmir. Aşağı-yuxarı bir şəkildə qoyulur. Amma müalicəsini hamı şikayət edir. Niyə? Müalicələr etapdan gedir. Bilirsiniz ki, ilk öncə hani nonsteroidlər başlanar. Sonra digər nonsteroidlər, yəni bildiyimiz bu ağrı kəsici dərmanlar. Bəli, onlardan başlanar. Ondan sonra gərəkirsə hani prednizolon tədavisinə müraciət edirlər. Ondan sonra gərəkirsə digər revmatik dərman preparatları var ki, onları başlanır xəstəliyə və məsələn hidroksiklorokinə qarşı çox gözəl bir cavab alınır. Bu dərman preparatının tərkib hissəsi hidroksiklorokinin. Ona görə əgər bunlar deyək ki, xəstə də fayda vermirsə və ya metotreksata fayda vermirsə, ən son xəstəyə hani altın tuzlar deyirik, daha da üst düzeydə bir müalicələr keçirik. Bəs yaxşı, bunları biraz belə aça bilərsiniz, məsələn insanlarımıza xəbər olsun ki, əslində bu xəstəliyə düçar olanlar açıq bu müalicələr haqqında bilirlər. Yəni dərman məsələn ilk öncə necə deyir, ağrı kəsici başlayan xəstəyə, xəstə ağrı kəsicin əgər gözəl bir effekt verirsə, bu yoldan davam eləmək lazımdır. Amma bir şey gözdən qaçırmaq lazım deyil ki, xəstənin orqan zədələnməsi var yoxsa yox. 10 gün mütləq xəstələr ağrıcə tomoqrafiyası olunmalıdır. Tamam mı? Ağrıcə tomoqrafiyası olunur, böyrəklər baxılmalıdır ki, xəstənin orqan zədələnməsi var. Çünki əgər zədələnmə varsa, ona yönəlik müalicə olunmalıdır xəstə. Həm oynağına yönəlik, həm orqan zədələnməsinə yönəlik. Məsələn, digər reumatik xəstəliklər deyək ki, sistemi skleroz xəstəlikləri. Orada məsələn nə tərdir? Sklerodermalarda. Xəstələrin əksəriyyəti ishal deyə illərcə şikayət edirlər. İshalla
indi də kolonoskopi elətdirirlər. Sağ olsun, bəzi həkimlərimiz doğrudan da çox gözəl, məsələn, gastroenterologlarımız var ki, müayinə edirlər, xəstədən biopsiya alıb cavabın yəni hazır şəkildə xəstəyə sunurlar və xəstə daha rahatlıqda test müalicə sağalır. Məsələn, deyək ki, keçən dəfə bir xəstəmiz müraciət eləmişdi bizə, nəfəs darlığı. Xanıma baxdığımız zaman zaten sklerodermanın üzünə yazılır skleroderma oldu. Niyə? Çünki bilirsiniz ki, onlarda dodaqda, üzdə dəyişikliklər gedir. Balaca-balaca qırışlar olur. Burun, toyuq dimdiyi necədir? Burunda elə dəyişikliklər gedir. Dodaqlar önə doğru büzüşmüş şəkildə olur. Yəni, amma hələ dəri tam sərtləşmir bunlarda. Məsələn, xanımın ağciyəri artıq zədələnmişdir. Yəni, xanım oynaşdı, sadəcə illərcə deyib sümük ağrılarım var. Təngin nəfəsliklə müraciət edən xanımı yəni dinlədiyimiz zaman və üst düzəydə olunan müayinələrdə görürdük ki, xanımın ağciyəri zədələnib və artıq bunu iki yönlü biz müalicə başladıq. Həm oynaq ağrısı sakitləşsin deyə və ağciyərdən xanım dünyasını dəyişməsin deyə ona yönəlik müalicələr verdik. Amma Natibə xanım, bu insanlarımız əksəriyyəti bilir ki, revmatoid xəstəlikləri, xüsusilə revmatoid artriti steroidlərlə müalicə edirlər. Heç kəs bunu sevmir. Niyə sevmirlər və bunun müalicəsinin yeri? Niyə sevmirlər? Çünki bəzi xəstə, hamısı məsələn adından biraz çəkinir, elə deyək də, xəstələrdə biraz qorxu var steroidi qarşı, amma steroiddən qorxmaq lazım. Nəyə qorxurlar? Birdən içərəm kökələrəm, birdən içərəm şəkər xəstəsi, birdən içərəm böyrəyim zədələnir, belə bir xəstələrdə qorxu yaranır. Amma steroid də, yəni o demək deyil ki, steroid başlamaq yanlışdır. Xeyr, elə xəstə var ki, ona kəsinliklə steroid müalicəsi başlanmalı, çünki başqa bir müalicəsi yoxdur. Mütləməsin deyək ki, Şöqrin xəstəliyi, eşitməsin, ən çox xəstəmiz nə şikayət edirlər orada? Ağız qurulu, göz qurulu şikayət edirlər. Yəni, illərcə göz həkimlə müraciət edirlər və yaxud da deyək, ağız qurulu var, deyək, qanda glikozasına baxdırır ki, bəlkə şəkərim yüksəlib. Amma məsələn, o xəstələr, Şöqrin xəstələrinin ilk seçənək steroiddir. Steroiddən inanılmaz dərəcədə gözəl bir cavab alınır. Yəni, xəstə bugün steroidə başlasa, bir həftə bütün şikayətlər keçir. Yəni, steroid lazım olan vaxtı və miqdarında xəstələrə başlanmalıdır. Şöqrəndən belə bir xatirəm var. Qəbələ rayonu, Laza kəndindən bizim bir dostumuz var, onun yoldaşında olmuşdu. Onda eyni zamanda tüpürcək vəzdə şişmişdi. Şöqrən olduğu düşünüldü, Bakıda diaqnozu qoyuldu. Dərman istifadə eləmək istəmədi və ondan sonra Moskvaya getdi və orada göyə buna linfoma diaqnozu qoymuşlar, B-tipli linfoma. Sözün açığı, onu da qoyanda mən deyim ki, bəs ikisinin də müalicəsi əslində eynidir. Çünki Şöqrinlə linfoma olur. Linfoma Şöqrin görünən xəstələrimiz var. Çünki onlar bir-birinə uyğun gəlir. Hani, bəli, onun gibi, məsələn, yanlış olmuş, bəli, ikisi bir arada görünə bilər. Şöqrin zaten bütün revmatik xəstəliklərdən bir arada görünə bilər. Revmatoid artritdən bir yerdə görə bilər. Onları, məsələn, yadın Türkçə çakışma sendromu deyirdik. Revmatoid artrit, bəli. Revmatoiddən Şöqrin bir yerdə ola bilər, sklerodermadan Şöqrin bir yerdə ola bilər, vaskulitdən Şöqrin görünə. Yəni Şöqrin xəstəliyidir ki, yəni çox xəstəliklərdən yandaş gedə bilər. Amma lenfoma ilə də yan-yana gedir. Çünki Şöqrin ilə lenfoma çox bir-birinə bənzər və lenfoma olan çoxsa Şöqrində görülür. Burada yəqin ki, Non-Hodgkin linfomadan söhbət gedir. Bəli, ona görə bəli, Non-Hodgkin linfoma. Çünki bu zaman araşdırmaq lazımdır. Əgər Şöqrin xəstə diaqnozu qoyubsa, əgər lenf düyünlərində böyümə varsa, illəri yəni daha üst düzəydə bir müayinələrə ehtiyac var bu xəstənin. Bunun Şöqrini var, göz həkimi gördü, quruluq var, şikayətini anlatdı, quruluq var. Bilirsiniz, qan analizi, otantikorlardan da antilla, antirollar müsbət gəlir bu xəstələrdə. Bir də tək bunlar var deyə üstündə durmaq lazım deyil. İndi Natəmə xanım, gəlin belə danışaq. Mən sualı verdim, amma məncə ona cavabı tam olaraq almadım. Ona görə də yenidən soruşuram. Bax, bu revmatoid xəstəliklərdə kortikosteroidlər istifadə edirlər. Hamı bundan şikayət edir. Niyə şikayət edirlər? Yəni, bu mərətdən, yəni əgər kortikosteroid mərətdirsə, yaxa qutarmaq mümkündürmü? Birincisi buradan başla. Kortikosteroid o qədər, yəni eşidildiyi qədər, deyildiyi qədər də zərərli deyil. Çünki dünya tibbində bundan daha çox istifadə edilir. Niyə istifadə edir? Çünki ilk seçənək əlimizdə olan dərman odur. Yəni xəstəyə steroid verilə bilər, amma hər xəstəyə verilməz. Hər xəstənin öz milliqram dozu var.
Məsələn, deyək ki, mənə ayrı dozda yazıla bilər, sizə ayrı dozda yazıla bilər. Yəni, hər kəsə yüksək dozda steroid verilməz. Steroid, məsələn, az öncə sizə dediyim kimi, bir reumatik xəstəlik var ki, Sjögren xəstəliyi, ona mütləq steroid verilməlidir. Burada xəstə artıq şikayət edə bilməz ki, niyə mənə steroid başlandı. Amma eləyirlər. Elə, amma anla, başa salı ki, bax, dünyanın arasında da geçsəniz, dünya tibbində, bu xəstəlikdə ilk öncə steroid başlanır, başqa dərman preparatda başlanmır. Bununla gözəl bir cavab alacaqsınız, gözəl bir müalicənizə effekt olacaq. Ən çox da xəstələrin qorxusu bilirsiniz, nədən də deyir ki, yəni birdən başlaramsa, kökəlirəm. Üzlərin ay kimi şişməsi, aidət üzü olması və yaxud da bədəndə çatların əmələ gəlir. Bəli, bədənlərdə çatlar, hani kökərdikdən bədən çatdır, ondan şikayəti olur. Və yaxud da ay doktor, eşitmişəm, qonşum deyir ki, mən oturdum prednizolonla və ya da steroid tabletkasına şəkər oldum. Bəli. Və yaxud da xalam qızı içdi və sümükləri o xalanda yıxıldı. Osteoporozu yəni demək istəyir. Hı. Yəni, mən bunu anlatır, başa salıram ki, xəstəyə ki, qorxmayın. Məsələn, əgər bu steroid deyə biz başlayırıqsa, bu tibdə var. Bu başlanar, içilər və həkimin müşahidəsi altında vaxtı gələndə kəsilər. Həm bugün mən steroid başladım, bugün mənim sümüklərim oxulamaz, osteoporozumuz gəlir, illərcə içmək lazımdır ki, sümüklər gəlsin, osteoporozu doğru geçsin. Bunlar həqiqətən illərlə içirlər bu dərmanı. Amma məsələ elə ki, götürək ki, bir adam 25 yaşında oldu, bu adam yaşamalıdır 72 yaşına qədər. Hələ hardan baxsanız 50 ilə yaxın içməlidir. Bəli, məsələn, o xəstə düzdür, osteoporoz görünür, gənc bir xəstəmiz var bizim, məsəl üçün 34 yaşında osteoporozu var idi. Biz onun, məsəl üçün, yavaş-yavaş prednizolondan, İlk öncə doğrudan da doğru seçimi gəlir, çünki çox kəskin bir vəziyyətdə gedib, steroid başlanıb, yüksək dozda yavaş etap-etap kəsib, amma xanım bizə müraciət edəndə hələm də 32 mg bir steroid alırdı. Biz çox onu, bəli, və çəkisinə görə uyğundur, çünki xanımın çəkisi çox aşağı idi. Onu yavaş-yavaş kəsildi. Bu zaman bu aldığı sürəcə xanımı başqa müayinələrə göndərdi, sümüyün vəziyyətini öyrəndik, sintigrafi çəkildi. Sümükdə osteoporozu görüldü, ona yönəltdi, bir müalicəsi verildi. Xanım yavaş-yavaş steroiddan da qurtuldu, osteoporozu da düzəldi. Artıq bir 7 ildir ki, 5 il yaxın yaxın xəstə, mənim tanıyıram xəstəni. Yəni bu 5 il içində onun osteoporozu da düzəldi, steroiddan da qurtuldu. Digər reumatik dərman da başlamışdıq. Onunla da gözəl bir cavab aldı. Maşallah indi xəstəmiz yaxşıdır. Yəni mən belə başa hər adam deyil. Bax bir həkim yoldaşımız var. Bəlkə də dinləyib bizi eşidib. O həkim yoldaşımız uzun müddətli steroid aldı. Ondan sonra bir gün o zədələndi. Zədələndikdən sonra fəqərələrində qırıqlar əmələ gəldi. Bəli, qadın ciddi osteoporoz və oldu yataq xəstəsi. O yataq xəstəsindən sonra bir neyrocərrah müraciət elədi. Neyrocərrah tərəfindən əməliyyat olundu xəstə. İmplant olundu. İmplantın o üzrəcəm şuruqlarını nəzə saldılar. İnanın ki, çox əziyyət çəkdi yəni, əməliyyat edən cərrahımız. Xanımı baya implant yolu, çünki xanım yataq xəstəsi artıq bütün fəqərdə çökmə, qırıqlar əmələ gəlmişdi. O əməliyyat olundu, toparlandı. Xanım mənə müraciət edəndə hələm xəstəxanada yatırdı. Və o yavaş-yavaş birdən bütün steroid kəsmək də üçün böyrək təsir edir, böyrək üstü vəzinin təsir edir və böyrəklər təsir edir, birdən bir kəsmək də olmaz. O etap birdən bir kəsdə nə olacaq kimi insana məsələn? Yəni krizə girə bilərlər, bunu yüksək dozda alan xəstələri, ayında şiddətli ağrıları başlayır. Məsələn, elə xəstə var ki, öz başına götürür, qonşusu eşitdi ki, kəsib, bu da kəsir, şiddətli ağrısı başlayır. Ona görə məsələn, öz başınızda çox xahiş edirəm, yəni dərmanları kəsməyin. Çünki biz kəskin ağrılar və ya da digər orqanlarımıza biz zərər verə bilərik. Ona görə nətərdir? Bu dərman o demək deyil ki, qonşum içdi və ya da qonşum içmədi, mən içim və ya da içmim. Əgər lazımsa, o xəstə o dərman başlanacaq və ya lazım deyilsə, başqa dərman preparatları başlanmalıdır. Və bununla da elə bir şey yoxdur ki, ay qonşum içirdi, 10 ildən sonra onun dərmanı kəsildi. Mənki niyə kəsim? Çünki 5 barmaq ayrı olduğu kimi hər kəsin orqanizmi ayrıdır. Yəni burada rahatlıqla yəni necə deyim, maarifləndiririk ki, yəni narahatım içilən dərmanlardan qorxmaq lazım. Çünki əgər doğru müalicə almasalar əlilliyə doğru gedir. Əlillik də sonra nəyə gətirəcək? Əməliyyata gətirəcək. Məsələn, deyək ki, xəstədir, uzun müddətdir, məsələn, dərman içib ya da içmib, bu çanaq oyuna artıq deformasiya, bu xəstə artıq əməliyyata gedən bir xəstədir. Və ya da dizində. Əməliyyatlar da çox gözəl bir effekt alınır. Yəni, inanılmaz da çox gözəl bir effekt alınır. Bayağı çox xəstəmiz var ki, yəni uzun müddətdə deyək, reumatik xəstəliklər olublar, dərman preparatda tək steroid üstünə atmaq lazım deyil burada. Xəstə özü səhlənkə yox, dərman içməyə bilər.
Hasta bugün görüb ağrısı keçib, dərman sərsin içmir. Deyir, ağrım keçdi, hava qızındı, hava yazdı, mən artıq dərman içmirim, payız gəlində dərman içərəm. Bəli, bunun bir mövsümlə əlaqəsi olduğunu düşünürlər. Amma doğrudan da mövsüm təsir edir. Hava biraz sərin olan kimi xəstənin ağrıları artır. Bəs indi yaxşı, bu but çanaq oynağı rahatdır, diz də rahatdır, amma barmaqlar rahat deyil. Barmaqda xeyr, barmaq deformasiya olsa, barmaqlar heç bir şeydən geri döndərmək olmur. Sadəcə doğru, necə deyilə, uzaq başa atellərlə bir müddət yəni, qorumaq olar. Və yəni, belə balaca gips kimi şeylərdir. Bəli, belə dəmirlərdir, xırda-xırda, amma o da yenə əyriliyin qarşısını almır, sadəcə xəstənin biraz işini asanlaşdırır. Məsələn, dirsəyə bir xəstəm var idi, tamamən dizi dirsəyə bükülmüş şəkildə bizə müraciət eləmişdi. Respublikada bütün travmatologların yanında müayinədə olub, hamı eyni sözdən deyib ki, yəni, bu dirsəyə biz protez qoya bilmərik. Hətta bununla ötürü xanım xarici ölkəyə müraciət elədi, orada da eyni şey dedi, yəni dirsəyi nazik bir protezlə geri dönüşümün yəni, xeyrindən çox sizə zərər olacaq. Yəni, bu uyğun deyil artıq bu qola, protezlər. Amma məsələn, geri qalan diz protezlər çox gözəl effekt alınır, inanılmaz dərəcə. Xəstə yəni, köhnə halı kimi yenə rahat yerir, dizini bükür, istir və ya çanaqda olan xəstələrimiz çox qəşən effekt alınır. Ümumiyyətlə, çanaq protezlərin uzun müddət istifadə olunur və həqiqətən də yəni, gözəl, çox gözəl, doğrudan, maşallah, gözəl cərrahlarımız var. Nə qədər insan həyatını qurtarıb. Bəs, belə bir sual soruşmaq istəyirəm. Məsələn, bax, biz bəzən eşitirik, götürək ki, məsələn, bir həkim yoldaşımız var idi. Dedi ki, mənim 90 yaşında xəstəm var, 5 yaşından etibarən birinci tip şəkərli diabetdir. Bu, müntəzəm insulin istifadə edərək, nə insulinin istifadəsindən nə qədər ziyan görüb, nə də ki, bu adamda heç bir şikəstliyi olmayıb, çox gözəl bir sağlam rəyat yaşayıb. Yəni, bəli. Bax, reumatoid artrit xəstəsində də belə bir hekayə mümkündür ki? Reumatoid artritdə nə tərdir? Əgər orqan zədələnməsi olmazsa, ağciyər, böyrək və digər orqanlar, beyin zədələnməsi və yaxud da körlük olmazsa, bu xəstələr uzun sağlam yaşarlar. Amma deyək ki, məsələn, az öncə vurguladığımız kimi, əgər xəstə, reumatik xəstəliyə bağlı olaraq ağciyərində zədələnmə varsa, onu verilən dərmanın, yəni orqanizmin verdiyi cavaba bağlıdır. Dərman müalicəsi başlanan xəstəyə, biz bu zaman xəstəyə damar yoluna müalicələ başlanır və o damar yolundan başlanan müalicələrdə xəstənin əgər gözəl bir cavab verərsə, uzun sağ qalım yaşam. Yox, cavab verməzsə, yəni ömür yazmaq biz tamam həkimlər deyə bilər bu xəstənin ömrü 5 idi, 7 idi, amma yenə də yaradan Allahdır. Mən çox təşəkkür edirəm Atəman xanım. Əslində mövzu çoxdur. Genişdir bu mövzu, yəni bir saatdə çatdıra bilmərik. Mən biraz da sözün açığı ankilozan spondilitə dəymək istəyirdim, amma vaxtımız yetmədi. Yəqin ki, bu məsələlər haqqında gələcəkdə danışarıq. Uğurlar olsun. Bora Plus-un digər dəriyə qulluq vasitəsi sərinləşdirici toz kirşandı. Tərkibindəki təbii minerallar dərini gün şüalarının mənfi təsirindən qoruyur, qaşınma və tərlənmənin qarşısını alır və dərini sərinləşdirir. Bora Plus kirşanının pişməcə, kiçik dəri infeksiyaları anı istifadə etmək mümkündür. Toz kirşandan duş qəbul etdikdən sonra həmçinin gün ərzində ehtiyac duyduqda da istifadə etmək olar. Kirşan uzun müddət qalıcılıq funksiyasına malikdir. Dəyərli tamaşaçılar, orijinal Bora Plus aldığınızı əmin olmaq üçün qapaqların ləçəkli olmasına diqqət yetirin. Digər tublar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmağı məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Bora Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Salam ekran qarşısında əyləşən tamaşaçılar. Allergiya son deyək, rubrikamız əlbəttə ki, davam edir. Və sizdə sual yarana bilər ki, doktor, allergiya son deyək layihəmiz var. Və neçə rubrikalar bu layihəyə həsr olunub. Bəs yaxşı, biz bu allergi xəstəliklərə necə son deyə bilərik? Əlbəttə ki, düzgün diagnostikanı aparmağa. Ümumiyyətlə, allergologiya sahəsinin ən son nailiyyətlərindən biri də allergi xəstəliklərinin diagnostikasının molekulyar səviyyədə aparılması. Molekulyar səviyyədə aparılmaq nə demək? Yəni, komponent səviyyəsində aparılmaqdır. Ümumiyyətlə, bu molekulyar allergi diagnostikanın əsasını immunokap adlanan in vitro testi təşkil edir. Bu test digər in vitro testlarla müqayisədə çox həssasdır və spesifikdir. Həssaslıq dərəcəsi 0,1-dən başlayır. Yəni, bu nə deməkdir?
Yəni, biz bu test vasitəsilə, immunokap testi vasitəsilə, molekulyar allergi diagnostika vasitəsilə hələ klinik cihazdan özünü biruzə verməyən həssaslığı aşkar edə bilərik. Biz xəstəliyə vaxtında diagnoz qoya bilərik, onun inkişafını izləyə bilərik və gedişatını proqnozlaşdıra bilərik. İmmunokap testi adətən bu prinsipla iki cihaz çalışır və hal-hazırda Starlab Tibb Mərkəzinin laboratoriyası bu avadanlıqlarla təchiz olunub. Biz molekulyar allergi diagnostika dedikdə, biz ilk növbədə immunokap faziya cihazını və Isaac mikroçipini nəzərdə tuturuq. Bu iki dünya miqyaslı cihazlar vasitəsilə biz allergik şikayətləri, burada müxtəlif skrin testlər var, biz allergik simptomları, allergik şikayətləri və ya ümumi şikayətlərin allergik mənşəli olub-olmadığını inkar və ya təsdiqləyə bilərik. Biz çarpaz reaktivliyə əsaslanaraq simptomların izahını verə bilərik. Biz sistem reaksiyalarının baş vermə riskini qiymətləndirə bilərik və nəhayət, ən son, ən vacibdir nədir burada? Əlbəttə ki, allergen spesifik immunoterapiya xəstələrin düzgün seçimini apara bilərik və düzgün allergenlərlə müalicəmizi başlaya bilərik. Əlbəttə ki, ilk burada mən qeyd elədim ki, biz şikayətlərin allergik mənşəli olub-olmadığını inkar və ya təsdiq edə bilərik. Bu nə deməkdir? Mənim şəxsi praktikamda xroniki öskürəkdən əziyyət çəkən çoxsaylı pasiyentlər müraciət edir. Mən burada xüsusilə qeyd etmək istəyirəm, vurğulamaq istəyirəm. Hər xroniki öskürəkdən əziyyət çəkən xəstə allergik xəstə deyil. Yəni, bu xəstələrə tələsib ilk növbədə antibakterial terapiya və ya allergiya əleyhinə dərmanların yazmağına tələsməyin. İlk növbədə bu öskürəyin səbəbini aşkar etmək lazımdır. Çünki bu öskürək arxasında müxtəlif ciddi problemlər, müxtəlif ciddi patologiyalar dura bilər. Burada ayırt olunur uşaq vaxtının, uşaq yaşlarının xroniki öskürəyin tam fərqli səbəbləri ola bilər və yaşlı təbəqənin, yəni böyüklərin xroniki öskürəyin səbəbi başqa ola bilər və səpki ilə hər səpki allergik mənşəli olmaya da bilər. Hər qaşıntı, hər dəri quruluğu, hər dəri qızartısı allergik mənşəli olmaya da bilər. Ona görə onlara, bu tip xəstələrə, bu tip şikayəti olan pasiyentlərə tələsib müalicəni yazmayıb. İlk növbədə skrin testlərə müraciət edin. Bu, fadiotop və fadiotop infant adlı skrin testlərdir. Bu skrin testlər vasitəsilə bir aşkar edə bilərik. Şikayətlər allergik mənşəlidir, yoxsa allergik mənşəli deyil. Və əgər bu şikayətlər allergik mənşəli cihazlar molekulyar allergi diagnostika vasitəsilə təsdiqlənirsə, biz daha dəyər müayinələrə müraciət edirik. Yəni ki, səbəbkar allergeni aşkar edirik. Ümumiyyətlə, bütün dünyada səbəbkar allergeni aşkar etmək üçün biz iki diagnostik üsula müraciət edirik. Ya dəri sınağına müraciət edirik və ya in vitro testlərə. Yəni, in vitro testlərdə bu venoz qanda aşkarlanan spesifik immunoglobulin Y analizlərini nəzərdə tuturam. Dəri sınağı ümumiyyətlə nədir? Dəri sınağı vasitəsilə biz səbəbkar allergeni aşkar edirik. Bu zaman allergen dəri vasitəsilə orqanizmə yer edilir və bunun nəticəsində əmələ gələn ödem, hiperemiya, yəni qızardı və digər iltihab reaksiyanın ölçülməsi ilə, xarakterinin qiymətləndirilməsi ilə biz orqanizmin spesifik sensibilizasiyanı aşkar edirik. Adətən dəri sınağı bazonun iç səthində qoyulur. Hansı allergenlə biz bu proseduranı aparmalıyıq? Əlbəttə ki, burada rol oynayır, düzgün toplanmış, həm fərdi anamnez, həm də ailə anamnezi. Müxtəlif qrup allergenlər bu sınaq vasitəsilə istifadə oluna bilər. Bu müayinəyə əlbəttə ki, bütün göstərişlər olduğu kimi əks göstərişlər də vardır. Yəni ki, əsas xəstəliyin kəskinləşmə dövrü, kəskin infeksion xəstəliklər, anamnezin anafilaktik şokun olması, sonra qaraciyər, böyrək, ürək sisteminin xəstəliklərin dekompensasiya mərhələsi və s. Əlbəttə ki, sizdə sual yarana bilər. Bəs doktor, bəzən olur ki, mənim özümə də xəstə müraciət edir, bronxial asmanın çox tutma zamanı və ağır bir vəziyyət. Əlbəttə ki, biz həmin xəstəyə kömək eləməliyik, ilkin yardımımızı göstərməliyik, amma ilkin yardımla yanaşı biz düzgün müalicəni aparmalıyıq, səbəbkar allergeni aşkar etmək lazım edə bilərik. Biz bu zaman nə edirik? Biz bu zaman əlbəttə ki, molekulyar allergi diagnostikaya müraciət edirik. Yəni ki, əgər bizə müraciət edən xəstənin yaşı imkan vermir ona dəri sınağını tətbiq etmək və xəstəliyin kəskinləşmə dövrüdür və digər xroniki somatik xəstəliklərdən əziyyət çəkir, mütləq və mütləq molekulyar allergi diagnostika müraciət etməliyik. Molekulyar allergi diagnostika vasitəsilə biz nəinki düzgün diagnostikasını aparırıq, nəinki dəqiq diagnostikanı aparırıq, biz hətta müasir
müalicə sayılan allergen spesifik immunoterapiya düzgün xəstə seçirik və düzgün allergenlarla bu müalicəni aparırıq. Bugünlük bu qədər. Növbəti rubrikamızda görüşmək ümidi ilə sizinlə sağollaşıram. Bora Plus markasının digər məhsulu antibakterial sabundur. Bora Plus sabunu antibakterial olmaqla yanaşı dəriyə təravət, yumuşaqlıq və təmizlik bəxş edir. Dərini qurutmur, tam əksinə zərifliklə təmizləyir və dərinin rahat nəfəs almasını təmin edir. Bitki mənşəli maddələr əsasında unikal formula dərinin bütün gün boyu yumuşaq və təmiz qalmasını təmin edir. Dəriyə yalnız səthi təsir göstərmir, həm də dərini ətraf mühitin çirkindən və infeksiyalardan qoruyur. Tərkibindəki aloe vera, zərdəçal, reyhan dərini nəmləndirir, qidalandırır, dəri strukturunu yaxşılaşdırır və dəriyə antiseptik və xoş təravət bəxş edir. Boro Plus antibakterial sabununu böyüklər və uşaqlar tam rahatlıqla istifadə edə bilərlər. Dəyərli tamaşaçılar, orijinal Boro Plus aldığınıza əmin olmaq üçün Boro Plus məhsullarının qapağının ləçəkli olmasına diqqət yetirin. Digər tüblar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmağı məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Boro Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Boro Plus kremləri. Sağlam dəri.